Dünyanın bu günü və gələcəyi smart texnologiya, yəni ağıllı texnologiyalarla bağlıdır. İnkişafa bağlı Azərbaycan da bu sahədə işlərə başlayıb. Marağıdır. Bu texnologiya nə deməkdir? Bu sistemə keçməkdə nə məqsəd var? Məsələn, əvvəllər mobil telefonlarımız adi zəng etmək və ya həm SMS yazmaq üçün idi. Daha sonra telefonlar ağıllandı, yəni smartfon oldu. İndi hər kəs smartfonu ilə əvvəlki adi mobil telefonlardan fərqli olaraq müxtəlif işləri görə bilir. Yəni insanın yerinə qurğu ağlını işlədir yol göstərir, tıxacları bildirir, dünyadan xəbərlər verir, müxtəlif qurğularla birləşərək onları idarə edir və s. Smartfon məsələsindən sonra daha böyük və geniş spektrdə baxaq ağıllı texnologiyalara. Bu bir-nəcə istiqamətdə qurulur. Məsələn, ağıllı şəhər. Ağıllı əşyaların insanlarla danışaraq, ünsiyyət yaradaraq, onları ehtiyaclarına görə lazımi xidmətlərlə təmin edən bir mühitdir. Ağıllı şəhərin əsas məqsədi insanların gündəlik həyatını asanlaşdırmaq və şəhər infrastrukturunun problemlərini effektiv həll etməkdir. İnsanların çox olduğu şəhərlərdə hər bir xidmət insanların problemlərinə, ehtiyaclarına, tələblərinə, istəklərinə uyğun möyənləşir. Ağıllı şəhərin qurulması üçün internetə bağlanmış müxtəlif sensorlu cihazlar tətbiq olunur və bu cihazları işlətmək üçün bir çox hallarda günəş və külək enerjisindən istifadə olunur. Sadə dilə desək, ağıllı şəhəri bəzən insanın sinir sisteminə bənzədirlər. Necə ki, barmağımızı iynə batanda ağrı və gördüyümüz qan görüntüsünə görə siqnal ötürülür beynimizə. Beyin də dərhal reaksiya verir və insan ağrıya görə hərəkət edir. Ağlı şəhərdə də problem olan kimi sensorlu cihazlar şəhərin beynə siqnal ötürür və tədbir görülür. Belə desək, baş verən istənilən hadisəni hiss edən sensorlar bizim şəhərdəki gözümüz, qulağımız, ümumiyyətlə bədənimizdir. Şəhərdə isə bir çox istiqamətlər var. Baxaq ağıllı şəhərin komponentlərinə. İlk olaraq ağıllı nəqliyyat. Bu vasitə ilə insanlar bir yerdən digərinə ən qısa zamanda necə gedəcəyini bilirlər. Nəqliyyat sistemini idarə edənlər də insanların ən çox toplaşdığı yerləri real vaxt rejimində öyrənib avtobusları, taksiləri bu istiqamətdə yönləndirirlər. Metroda qatarların həmin stansiyalar üzrə hərəkət intervalını azaldaraq daha çox insanın ictimai nəqliyyatla daşınmasını təşkil edirlər. Bundan başqa, ağıllı işıqforlar hərəkət sıxlığı olan küçələrdə nəqliyyat fasilələrinin azalması üçün yaşıl dalğa tətbiq edirlər. Ağıllı parkinqlər sürücülərə gedəcəkləri yerdə boş parkinq yerləri göstərməklə vaxta və enerjiə qənaət olunur. Yaxın gələcəkdə isə özü idarə olunan ağıllı elektromobillər bu sistemdən yararlanaraq insanları mənzil başınə çatdırdıqdan sonra özləri boş parkinq yerlərinə istiqamətlənəcək. İndi baxaq şəhərin ağıllı infrastrukturuna. Birə infrastruktur maliyyəli şəhərlərdə küçələrin işıqlandırılmasında enerjiə böyük qənaət olunur. Belə ki, havanın rənginə uyğun olaraq lampaların işığı güclənir və ya zəifləyir. İnsanların və nəqil vasitələrinin hərəkətli olduğu yerlər tam işıqlı olur. Hərəkət olmayan yerlər isə zəif işıqlandırılır. Parklarda, yaşıllıqlar yalnız torpağın rütubəti azaldıqda damcı suvarma üsulu ilə suvarılır və suya qənaət olunur. Havanın çiklənməsi normadan artıq baş verdikdə şəhər idarəçiləri bu barədə dərhal məlumat alırlar. Ən çox ehtiyac olan kommunal sahə Ağıllı kommunal xidmətlərin tətbiqi ilə həm kommunal xidmətlər göstərən təşkilatlar, həm də vətəndaşlar sərf etdikləri işığın, qazın və suyun həcmini uzaqdan real vaxt rejimində mobil proqramlar vasitəsilə görə bilirlər. Belə olan halda kommunal təşkilatın əməkdaşının evə daxil olaraq sayğacı yoxlamasına, vətəndaşa sərfiyatla bağlı qəbz verməsinə ehtiyac qalmır. İstehlakçı müvafiq proqramda bir düyməyə basmaqla əvvəlki ayların sərfiyatını və borcları görə bilər ışığı, su və qaz kəsintisi və ya sızma halları olduğu zaman xəbərdarlıq alınır və dərhal müdaxilə olunur ki, bu da itkilərin qarşısını alır. Təcrübə göstərir ki, ağıllı tullantı qutuları yerləşdirilən şəhərlərdə 80 faizədək nəqliyyat və işçi xərclərinə qənaət olunur. Çünki tullantı qutuları yalnız dolduğu zaman mərkəzə məlumat ötürür və tullantı yığan maşının hərəkət traektoriyası buna uyğun seçilir. Ağıllı binalarda Ağıllı işıqlandırma, havalandırma, isitmə və soyutma sistemləri hava şəraitinə uyğun işlədiyi üçün enerji və xərclərə böyük həcmdə qənaət edilir. Ağıllı liftlərə yaxınlaşdığımız zaman lift həmin mərtəbədə olur və lifti gözləmək üçün vaxt itirmirsiniz. Təhlükəsizlik istiqamətinə nəzər saldıqda, ağıllı təhlükəsizlik sistemləri vasitəsilə bina kənar müdaxilələrdən qorunur və təhlükə aşkar edildikdə dərhal hüquq mühafizə orqanları xəbərdar olur. Yanğın halları zamanı yanğına mühafizə xidmətinə məlumat ötürülür. Hazırda yanğın və digər fövqəladə hallar zamanı cavab tədbirləri üçün dronlardan da istifadə olunur ki, bu işin sürətli görülməsinə və dəyən ziyanın minimuma endirilməsinə səbəb olur. Sağlamlıqla bağlı məsələyə baxaq. Ağıllı səhiyyə sisteminə qoşulmuş binalarda, xüsusilə yaşlı və fiziki qüsurlu şəxslər ağıllı düymələrdən istifadə etməklə tibbi yardım çağıra bilirlər. Ağıllı qolbaqlar isə insanların vəziyyəti pisləşdikdə avtomatik olaraq tibb xidmətinə xəbərdarlıq göndərir. Tibbi yardım gəldikdə həm binanın, həm də mənzilin kilidi avtomatik açılır. Nəticədə insanların 101, 102, 103 çağrı sistemlərinə zəng etmələrinə ehtiyac qalmır. Şəhərdən yola düşürük kəndə. İndi burada ağıllı kənd texnologiyasına baxacağıq. Ağıllı kəndlərdə ağıllı şəhərin komponentlərinin qurulması ilə yanaşı, ağıllı kənd təsərrüfatı konsepsiyası da tətbiq olunur. Torpağın vəziyyəti barədə bütün məlumatlar sensorlu cihazlar vasitəsilə toplanır və proqramda görüləcək işlərin qrafiki tərtib olunur. Beləliklə, hər bir iş öz vaxtında görülür. Torpağa zərər vurulması müşahidə olunduqda həmen müdaxilə edilir. Eyniylə maldarlıqda da ağlı cihazların tətbiq və malqarlanın sağlamlıq vəziyyəti Gitalaması, gündəlik məhsudarlığı izlənir və fermerlərə işin planlaşdırılmasına dəstək olur. Nəticə itibarlə, ağıllı kənd təsərrifatı fermerlərin elektron ticarət üzərindən vasitəçi olmadan məhsulların alıcıya birbaşa satışına dəstək olur. Bütün bu sıraladıqlarımız isə internetlə bağlıdır. İnternetsiz ağıllı texnologiyalar çalışmır. Planına görə də bu əşyaların interneti ifadəsi işlənir. İfadənin mənası internetə qoşulmuş sensorlu cihazlar vasitəsilə məlumatların ötürülməsi sistemi deməkdir. Onlara bağlı olan real vaxt rejimi isə bu məlumatların proses gedən anda, yəni həmin anda ötürülməsi deməkdir. Daha sonra süni intellekt. Bu texnologiya gələcək dünyanın sütunudur. Çünki süni intellekt kompüter sistemləri vasitəsilə insanın yerinə düşünüb tapşırıqları icra edir. Bütün istehsal və xidmət sahələri süni intellektə əsaslanan sistem olacaq. İnsandan öyrənən maşınlar isə onun da yerinə işləyəcək, insanı imitasiya edəcək. Bu, məlumatları insan kimi öyrənmək və gələcəkdə görəcəyi işlərdə onları tətbiq etmək deməkdir. Əvvəllər maşınlar alqoritmə əsasında işləyirdi. İndi isə insana baxıb öyrənirlər. Bütün bu saladığım ağıllı sistemlərin məskəni, yuvası, evi big datalardır. Tərcümədən də göründüyü kimi, Bütün böyük həcmli analiz olunmuş məlumatların bazasıdır. Ona verilənlər bazası deyilir. Burada bütün məlumatlar kodlaşır. Big Data, yəni verilənlər faktları, mətn, grafik, müxtəlif şəkillər, səslər, analog və ya rəqəm video seqmentləri təsvir edirlər. Beləliklə, müasir insan, gələcəyini düşünən hər bir vətəndaşın həyatı ağıllı texnologiyayla bağlıdır. Ona görə də qabaqcıl ölkələr bu sistemin tətbiqinə həyata keçirir. İzahdan da görünür ki, bu inkişaf həyatı bütün istiqamətlərdə asanlaştırır.